Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən bugün düzdür, burada Müdafiə Nazirliyinin milyarder, korrupsiyoner, cinayətkar generalından danışacağım. Amma axşamki yayım üçün bir anons verim. Hər kəs Fövqəladə Hallar Nazirliyində baş verən seks videolarını yayımlayır. Təkcə bir polkomikin 14 qızdan, nə bilim, nə ilə. Əziz vətənlərim, bir fikirləşmişsinizmi ki, bu videonu kim yaydırıbdır? Bu videonu kim yaydırıbdır? Niyə yaydırıb? Nə məqsəddən yaydırıb? Nəyə nail olmaq istəyir? Polkovnikin axırı nə olacaq? Qızların axırı nə olacaq? Bunun hamısını Əliyevlərə nə? Əliyevlər bu işin harasındadır? Əliyevlər bu işin harasındadır? Əliyevlər videonu yaydırmağa razılıq veriblərmi? Razılıq veriblər Məliyevlər. Hamısını siz bütün suallarınıza bu axşamki yayımımızda cavab tapacaqsınız. Bütün suallarınıza axşamki yayımda cavab tapacaqsınız. Bütün sensasiyalı məsələləri, sirləri açıb tökəcəm hamısını. Görəcəksiniz ki, videonu kim yayıb? Bunun dalı gələcəkmi? Gələcəksə kimlər olacaq növbəti kasetdə? Mən bunu hamısını sizə çatdıracağım. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçək amma Müdafiə Nazirliyinə. Bəyək efirimiz vuruldu, yenidən efir açmaq məcburiyyətində qaldım. Ona görə tez-tez, hətta videoda girdirmə məqamlar var, onlar da sizə çatdıracağım. Şəkildə gələn adamın kök olması, amma o bir adamın, seks eləyən adamın arıq olması, nəm qısa qol, uzun qol, müəyyən məsələlər var da orada. Birbaşa Kəmaləddinin torbasını tikiblər. İlham razıymışmı, kim tikib, niyə eləyiblər? Hamısının subutlarını, səbəblərini sizə deyəcəm. Amma indi keçək bu generaldan danışaq, əlisən vətənlərin. Bir general var, o da bu polkovnikdən də betərdi. Polkovnikdən də betərdi, dəyərlən vətənlərim. Bu general ancaq həqiqi sözün əsl mənasında çox adamlarla, çox hərbiçi qadınlarla cinsi əlaqədə olur, başlarına oyun açır, insanların ordu bunun əlindən bezib. Bu adam Rasim Balayevdir. Bu adam, heç kimin də götü çatmıra buna dillənməyə. Bu adam Rasim Balayevindir, Nəcməddinin qara qutsudur, Nəcməddin Sadıqovun ən həssas nöqtəsidir, Nəcməddin qoruyur və bunu qorumağa da davam edəcək. Təkcə Mahi kursunun başında olanda sezonda yarım milyon. Sözün qısası, bütün Mahi əskərənin bölüşdürməsi yarım milyon özünə götürürdü, yarım milyard Nəcməddin Sadıqova verirdi sezonda. Deməli, indi də veriblər bunun mənzil istismar xidmətinin başında oturubdu, amma yenə də bölgü məsələsi, kadrlar, islahatı, bunluqdur. Və dəyərli vətənlərim, mənzillər də çox qızlar Müdafiə Nazirliyində bunu şantaj eləyibdir, evzada aldırıbdır. Çox oğraş əclafın biridir. Keçək indi bunun məlumatlarını tez-tez sizə çatdırım. Hal-hazırda Elnur Məmmədov kimi şərəfli generalları məhv edirlər, amma buna dillənən yoxdur. Rasim Balayev var nazirlikdə. Şərəfsizin biridir. Əskərlərin və maxilləri qəbul edən və bölüşdürən adamdır. Nəcməddinin bir nömrəli adamdır. Milyardları var bu generalın. Evləri bölgüsünü bu edir. Bir nömrəli korrupsiyanı edir. Nəcməddinlə hal-hazırda görüşür. Bacısı oğlu ilə Ramin Əskərovla ən yaxın qardaş kimidirlər. Məzuniyyətdə də ailəvi şəkildə getdilər, birlikdə Türkiyədə istirahat etdilər. Pulu çoxdur. Hamıya it kimi baxır, saymır. Kimsəsini çıxarsa puldan ağzına basır. Zabit şərəfi bunun üçün ən sondadır. Bunun üçün əsas puldur. Kim şikayət edirsə hamısını puldan susturur. Azərbaycanda bunu yayımlayası, üzə çıxardası media yoxdur. Çünki hamının puldan ağzını bağlayıbdır. Prokurorluğa çağırırlar, hərbi prokurorluğa puldan basır. Heç kim buna dillənə bilmir. Nazirlikdə neçə maxi qızlar var pula görə salıb altına. Bir neçəsi də bunu şantaj edib, uşağa qalmışam, nə bilim, neynəmişəm, ev aldırıb, maşın aldırıblar. Belə şərəfsiz uğraş adama heç nə eləmirlər, eləyə bilmirlər. Götləri çatmır, heç İlham Əliyevində götü çatmır bu generala bir şey eləməyə.
Deyir ki, mən ilhamı qozuma da almıram. Mənim arxamda Nəcməddin durub, onun da arxasında Putin durubdur. Deməli, dəyərli əməkdaşlarım, təşkilat səfərbərlik idarəsinin rəisi 6 aya yaxın olar ki, idarəni ləğv elədilər, verdilər kadrların tərkibinə. Amma bu general yenə də bütün səfərbərlik, bölgü, bütün işlərə bu Rasim Balayev baxır. Kadrların tərkibində olsa belə yenə də Rasim Balayev idarə edir. Üstəlik hələ əlavə verdilər mənzil istismarı da buna. Nazirin yanında ən çox sözü keçən adamdır. Çünki nazirin ağzına ən çox pul atan adamdır. Yəni pişik bığcədə Zakir Həsənov, vağzal süpürgəsi boyda bığı olan anası erməni Zakir Həsənovu ən çox ağzına pul atan generaldır. Şilyapa Zahid prokurorluqda deməli məlumat verdi ki, məlumat verdi bu general barədə Rasim Balayevlə cinayət, korrupsiya əlaqəsi olmağı barədə. Amma prokuraturaya çağırdılar, bunun yüz minlərlə, milyonlarla pulunu aldılar, buraxdılar. Heç kimin bundan işi yoxdur. Nəcməddinin tapşırıqlarını inanın ki, bu gün də Nəcməddin sanki baş qərargah rəisi kimi imiş yerinə yetirir və Nəcməddinin bütün ordu strukturunda işini görən bu generaldır. Mən bu general barədə Türkiyə MİT-inə də məlumat verəcəm. Türkiyə. Hal-hazırda güclüdür, Nəcməddinin tulasıdır. Sizdən xahiş edirəm bu şərəfli sizi işıqlandırasınız. Məxfiçiliyimi qorumaq şərtilə. Heç kim bu adama bata bilmir. Hamının pul alıb susturur. Amma tabi içindəki zabitləri alçaldır. Qorxuyla hərəkət elətdirir. Stresə salır. Peysərin biridir. Deməli, milyardlar Mahek kursundan milyardlar kazandı. Əsgərlərin bölüşdürülməsindən və yerləşdirilməsindən. Hələ də qazanmaqda davam edir. Hal-hazırda da qazanır. Ev bölgüsünün də sədri budur. Hoqqalar verir. Hamı deyir ki, deyirdi ki, nazirlikdə hamı deyirdi ki, birinci bunu tutacaqlar. Amma hamını tutdular, bu qaldı. Çünki İlham Əliyevin belə duxu çatmır bunu tutmaq. Bir də ki, məndəki məlumata görə bunu təzəlikcə yüksək vəzifəyə verəcəklər. Milləti mindiyinə görə, ordunu korrupsiya bataqlığında boğduğuna görə. Bir Nəcməddin getdi, onlarla Nəcməddin, Nəcməddinlər yetişdirib yerinə qoyub getdi. Hamı da Nəcməddinə işləyir. Ona görə də şəxsən xahiş elədim. Deməli, Patamdartda Nəcməddinin bacısı oğlu ilə bir yerdə villaları, qoşa villalar tikdiriblər. Milyonlarla pul töküb milyonerlər məhəlləsində tikdiriblər. Bu dəqiqə də belə buna kimin xodu varsa külli miqdarda pulunu verib nə iş istəsə onu düzəltdirmək gücündədir. Yəni vəzifəyə gedən, uşaq saldı, nə iş varsa bunun ordunun hər yerində şəbəkəsi var. Bunu ilə həll eləyirlər. Sırf Nəcməddinə pulları bu dağıtdığına görə, pulları yığıb verdiyinə görə buna dəymirlər. Öz arxasında güclüdür, arxasında güclüdür deyə bu o həmən postda onu otuzdurublar. Generalların çoxunun bundan xoşu gəlmir. Çünki çoxsunun belə xahişini eləmir. Ancaq pulunu ver, şəklini çəkdir. Nəcməddinə görə bir adam ona heç nə deyə bilmir. Deməli, yapışıblar Elnur Məmmədovun yaxasından, amma buna heç qaşın üstə qara var deyən yoxdur. İdarəsini ləğv ediblər, verdilər kadrların tərkibinə. Yenə də bu idarə edir, çünki öz kollektivini veriblər ora. Hamı da ondan it kimi qorxur və hamı bunun yanında boğazdır. İndi bunun adını təmizə çıxartmaq üçün bunu başqa, guya isə veriblər müvəqqəti gördükləri işlərin üstündən zaman keçsin, bölüşdürdüyü əsgərlər evlərinə getsinlər, maxeləri pullar verib gizirlər, müəyyən il üstdən keçsin. Ona görə bunun adını dəyişiblər, veriblər mənzil istismara ki, bu paltıklarının necə deyərlər, biraz səsi küyü yatışsın. Deməli, indi orada mənzil istismarda oturubdur. Orada xod eləyir, oradakı işi də görür. Sadəcə adı orada deyil də. Amma bütün işi orada əsgəri bölüşdürən, maxini bölüşdürən, gizli bölüşdürən, zabitləri bölüşdürən, hər şeyə, kadrlara bu baxır. İndi də amma ki, əzizim vətənlərim, adı birbaşa vəzifədə olmasın da, özünü də xilas elədi oraya getməkdən. Çünki tutulanlar var idi axı. Bunu qorudular axı. Ora verməkdən bunu qorudular axı. Bunu ayaqda saxladılar.
İndi də buna yüksək verməyə, hamısının pulun gücünə deməli. Bir də bu Bicməddin Sadıqov bacısı oğlu Ramin Əsgərovla çox yaxındılar. Deməli, Rövşən Məhərrəmov, köhnə hərbi polis, Qəhrəman Mənsimzadə, polkovnik Rasim Balayevin faktları haqqında çıxış eləmişdilər. Əsgərlərin bölüşdürməsi qiymətləri, maxilərin qiymətləri. Əzəmətən, Qəhrəman Mənsimzadə də Rövşən Məhərrəmov da bunun haqqında çıxış eləmişdilər. Amma xətrinə dəyən olmadı. Hani İlham Əliyev deyirdi ki, toxunulmaz adam yoxdur. Deməli, yazıqları, deməli, Rövşən Məhərrəmovu və Qəhrəman Mənsimzadəni yazıqları susdurdular. Sadəcə demək lazımdır, lazımdır ki, gedin Rasim Balayevə nəsə edin də görün götünüz çatır mı etməyə. İlham Əliyev də boğaz eləyibdir, Müdafiə Nazirini də boğaz eləyibdir. Onun yığdığı pullar prezidentə də çatır, müdafiə nazirinə də, mehribana da. Ona görə heç kim onun xətrinə dəymir. Puldan basır, hələ mediaya da puldan basır. Nəcməddinin də durub arxasında. Neçə illərdir korrupsiyanı idarə edir. Gücünüz varsa gedib o Elnurdan yapışmayın. O birisi qəhrəmandan, o birisi zabitlərdən yapışmayın. Duxunuz çatırsa buna ilişin. Qardaş, durum nazirlikdə gündən günə pisləşir. Prokurorluq bunu bir neçə dəfə çatdırır. Uje bunu kvartala 30-durublar. 6 aydan bir, kvartaldan bir aparır, pulunu verir, prokuraturaya qayıdır. DTX-ya da öz tasını verir. Dövlət Təhlükəsizlik Xidmətinin də öz tası var, onu da verir. Şilyapa Zahid bunun adını çəkib. Çünki hamı pulu buna verir. Bu ümumiləşdirir, aparıb DTX-nın pulu, Nəcməddinin pulu, Hərbi Prokuraturanın pulu, Zakir Həsənovun pulu hamısını ayrı-ayrılıqda çatdırır. WhatsApp yazışmaları Şilyapa Zahidin telefonundan belə çıxdı, hər yerindən. Bunu da çağırdılar, Allah bilir nə qədər pul verdilər, deyir burada. Allah bunun belasını versin. Deməli, burada görək dəyərlən vətənin, bizcə deyək, bunun bir neçə şəkə. Bu General Rasim Balayevi gülməli də olsa bir zabit Sadiq Salmanov idarə edirdi. Bütün maxillərin qəbulu, imtahanlarının hamısını bu sənədləşdirirdi. Və hətta elə bir durum yaranmışdı ki, verişlərin bir çoxunu bunun əlindən edirdi Sadiq Salmanov. Hətta bəzi generallar və ya mavinlər Rasimə zəng çatmasa, bu balaca zabitdən əlaqə saxlayıb sözlərini onun vasitəsilə dedizdirirdi. Bu zabit də Rasimin kassasıdır. Rasim Nəcməddinin kassasıdır. Və bu Sadiq Salmanov Rasimin kassasıdır. Hərə birinə kassalıq eləyir. Rasimin hamı üzünə yalandan gülür həmişə. Amma arxasınca hamı söyür. Çünki Nəcməddinin bir nömrəli adamı idi. Ən böyük kassası idi. Bir də Ramil Əsgərova. Nəcməddin Sadıqın bacısı ilə çox yaxındılar və çox böyük korrupsiya əlaqələrinə girdilər. Deməli, ailə özü dəyərləmədən nəsə neçə ailələr dağıdıbdır bunun üstündə. Kimlərinsə hərbiçilərin arvadınla yatağa giribdir. Neçə ailələr dağıdıbdır. Deməli, çox dəhşətli bir zabitdir. Neçə qadın onu dəhşətlidir. Güc strukturları pullan işlər görür. Deməli, bircə dəqiqə dəyərlən vətənlərim. Dəyərli soydaşlarım, bircə dəqiqə. Burada əsas dedim, Ramiz. Deməli, dəyərli vətənlərim, burada çox önəmli məlumatlar gəlib, amma hamısını axşam verəcəm. Deməli. Vay, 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 vay. Dəhşətli bir vəziyyət dərsən, vətənlərim. Dəhşətli bir xəbərlər gəlir. Kəmaləddinin qulaqlarını çəkirmişlər. Boy, çox dəhşətli xəbərlər var. Bunu axşam verəcəm. O videonu kim yaydırdı? Niyə? İndi nə hokkalar baş verdi? Yeni videolarda göstərəcəm axşam. Dəhşətli,
dəhşətli məsələlər var əzizim vətənlərim ortada. Yəni bundan o qədər şey gəlib ki, sadəcə Rasim Balayev, sən o vəzifədən ümumiyyəcə sən türmüyə girməyincə sənə nəticən deyiləm. Nə də o müdafiə nazirinin hüquqi məsələləri üzrə mabindən danışdım, onu basdılar. Bu türmüyə girməyincə buna nəticən deyiləm, hələ bunun cinayət faktlarını, iri məbləğdə pullar, nələr, nələr, hamısını mənə söz veriblər. Rasim Balayevin hər şeyini qoyacağım ortaya. Bu generalların anasını ağladacağım, dəyərlən vətənim, qoyun sizə göstərim. Bu generalların anasını ağladacağım, biləsiniz. Mənə də qabil deyərlər. Hazır ol, oğraş, köpəy oğlu, oğraş, hazır ol. Hazır ol, ana ağladacağım sən. Sən var, görüm qabili puldan sutura biləsən mi? Sənin var yoxu dindin eləyəcəm, narahat olma. Sənin ana bacı qayracıyam mən, ay general. Ay general, bu nədir, buna bax, buna bax. Sən ana bacı qayracıyam, sən səbr elə, sən səbr elə. Sən nəsli qayracıyam, sən o kürsüyə təyin eləyəni qayracıyam. Sənə general verəni qayracıyam. Sənə general verən arvad uşağını qoyacaq. Hələ sənin yekə cinayətlərin də mənə gəlməlidir. Sənlə bir tez-tez yayım açacağım. Səni məhv eləməmişəyə çəkməyəcəm mən. Ay general. Ay general. Qabil kimi oğlanlar general olmadı. Harada anasını, bayışını verən korrupsiyonerlər var general oldu. Sən də arama. Sən ol, mən də mən olum. İndi sənin var yoxu mən ağladım sən də bax ki. Görəcəksən sən necə. Sən korrupsiyanı ortaya qoyduqca İlhamın arvadının qızını söyəyəcəm. Sənin korrupsiyanı ortaya qoyduqca baş qərərgərəyisinin, nə bilim bu andan Zakir Həsənovun ölüsünü dirisini söyəyəcəyəm. Söyə-söyə qoyacaqam. Mən birisi də bir söyüş söyəndə də özümə haqq qazandıram. Dəyərli əmətənlərim, məndən deməkdir, axşama elə sensasiyalı xəbərlər gəlib ki, ayaqlarınızın altından yer qaçacaq, dəhşətli xəbərlər gəlib dəyərli əmətənlərim. Bunu axşam çatdıracam sizə. Oy, Kəmaləddin kime yalvarır indi düşüb? Kəmaləddin dizlərini atıb yerə kime yalvarır? Nələr olur? Özünün videosu yayınlanmamaq üçün. İlham Əliyev, Mehriban Əliyeva dabro verdi mi bu videoların yayınlanmağına? Bu videolardan nə əldə eləmək istədilər? Məqsəd nə idi? Yeni videolar çəkiləcəkmi? Videolarda montaj olan hissələr var, bir-birindən uyğun gəlməyən hissələr var. Hətta DTX-nın zabiti polkovnik adından seks etdiyi yerlər də var, daha sensasiyalı olsun deyə. Hamısını subutlarla sizin xidmətinizə qoyacaq bilirsiniz ki, Qara Şaman Qabil sizin gözünüzdə, ürəyinizdə, şuurunuzda bir dənə soru işarəsi qoymayacaq. Hamısını açıb, tökəcəyəm əzizən vətənlərim. Hamısını açıb tökəcəyəm. Bu dəqiqə tapba tərəb Azərbaycandan generallar. Generallar. Baba, bir dənə bu sözü oxuyun. Bir dənə bu sözü oxuyun. Mesaja baxacaqsınız siz. Bir dənə bu sözü oxuyun. Bircə dənə baba bu sözü. Əlimdə elə faktlar var ki, ortaya qoysam, nə olacaqsınız? Bir-birinizə dəyəcəksiniz. Hələ. Kəmaləddinin niyə Ramiz videosunu yaydırdı? İlham Əliyevdən icazə aldı mı? Ümumiyyəcə, İlham Əliyev dabro verdi mi Mehriban Əliyeva? Nəyə görə Kəmaləddinin başına bu oyunu açdılar? Bunun dalı gələcək mi? Nələr olacaq? Kəmaləddin o vəzifədə qalacaq mı? Kəmaləddinin üzərində istədiklərini əldə elədilər mi? Bütün sensasiyalı xəbərlər ortadadır. Təcili inqilab olmalıdır. Təcili ölkədə süni inqilab olmalıdır. Dəyişmə olmalıdır. Yoxsa Rusiya Federasiyası, Rusiya Respublikasına dönəcək. O zaman Putin administrasiyası, aman o Rusiya Federasiyası dağılan kimi Avropanın, Amerikanın demokratik qabil kimi olanlar devlət quracaq. Bundan qabaq Avropanın Allah nəsə alladıcı manevrar elərək süni inqilab eləmək lazımdır. Kimlərsə yıxılıb, kimlə elə öz adamları gəlməlidir. Bunun üçün Kəmaləddin niyə çaşmışdı? Niyə çaşmışdı Kəmaləddini ağırlandırdılar? Özünün videosu yayılmasın deyə. Aləm dəydi bir-birinə. Kəmaləddinin seks videosunu mənim yanımda çəkiblər. Mən Qabil Türk oğlunun yanında Kəmaləddinin seks videosunu çəkiblər. Hansı jurnalisti aparıb zorladılar? Fövqəladə Hallar Nazirində elə bilirsiniz, bir dən bu hadisə olubdu. Hansı tanınmış jurnalisti, Aynesin jurnalistini aparıb 5-6 kişi sərə kimi zorlu videosunu çəkdilər. Sonra o adam İlhamla irəli dedi və gəldi deputat oldu. Hamısı axşam yayımı izləyin, fırtına, zəlzələ, vəvələ, tsunami olacaq.
Tsunami. Sağ olun, salamat kalın.